Astara və lirikin şəfalı çiçəklərindən toplanan bu bal bir çox xəstəliklərə dərmandır. Arıçı Vüsal Hüseynzadənin yüksək keyfiyyətlə ərsəyə gətirdiyi bu balı aşağıdakı nömrəyə zəng vuraraq əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur. Alimlər hindlilərin populyar içkisini uzun ömürlülük eliksiri kimi qəbul edir. Dostlar, siz də evdə bu sadə qarışımı rahatlıqla hazırlaya bilərsiniz. Videoya keçməzdən öncə, bizə dəstək olmaq üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Zeytun TV xəbər verir ki, isti südə sarkök və darçın qatılaraq qızıl içki eliksirini hazırlaya bilərsiniz. Qızıl içki adını almış bu vasitə ürəyin, beynin işini tənzimləyir, bədəni tonizə edir. Alimlər gündə bir dəfədən çox olmayaraq bu içkini qəbul etməyi tövsiyə edir. Sarıköklü süd immuniteti qaldırır, virus və bakteriyalara qarşı davamlı edir. Sarıkök güclü antioksidant təsirli ədviyyatdır. Hər gün sarıköklü süd içən insanlarda 6 ay sonra beynin funksiyalarında yaxşılaşma müşahidə olunur. Alimlər hesab edir ki, kurkumin damarların endotelini təmir edir, onların yığılıb açılmaq funksiyasını yaxşılaşdırır, ürək damar və əzələlərini möhkəmləndirir. Bu içki 60% hallarda infarkt və insultun qarşısını alır, hətta infarkt keçirtmiş insanlara da tövsiyə olunur. Bəs bu eliksiri necə hazırlaya bilərik? 120 mg isidilmiş südə 1 çay qaşığının yarısı sarkök, 1 çimdik narın darçın və 1 çay qaşığı bal qarışdırılır. Bu içkini xüsusən axşam yatmazdan 1 saat əvvəl içmək daha yaxşı olar. Dostlar, belə, bir faydalı videomuzun da sonuna gəldik. Bizə dəstək olmaq üçün kanala abunə olub videonu bəyənməyi unutmayın. Yeni videoda görüşənə dək. Salamat qalın.